Xəbər verdiyimiz kimi, ötən gecə İsmaillı rayonunda turistləri daşıyan mikroavtobus qəza təbibdən Qafqaz İnfo-ya bildirilib ki, qəza ilə əlaqədar İsmaillı rayon mərkəzi xəstəxanasına 6 nəfər yerləşdirilib. Onlardan biri Azərbaycan, digərləri Hindistan vətəndaşlarıdır. Pasiyentlərdən birinin müayinə və müalicəsi tibb müəssisəsinin reanimasiya şöbəsində davam etdirilir. Vəziyyəti orta ağırdır. Digərlərinin isə müalicəsi cərrahiyyə şöbəsində aparılır. Vəziyyətləri orta stabil qiymətləndirilir. Qeyd edək ki, turistlər Mercedesdə Vitomarkalı avtomobillə Qəbələdən Bakıya qayıdarkən İsmayıllının Tircan kəndi ərazisində qəzaya düşüblər.